Salam dostlar, mənim adım Əmin Quludur. Bu gün sizə çoxdandır satışda olan 20 gündə ingiliscə kitabından danışmaq istəyirəm. Bu kitab artıq bir çox insanlar tərəfindən alınıb istifadə olunur. Bir çoxları bəyənib. Bəzi insanlar hansı ki, kitabı hələ almayıblar, bizə müxtəlif suallarla müraciət eləyirlər və bu suallara mən bu gün açıqlama vermək istərdim. Xüsusilə kitabın içindəkilər nədir, bu kitabın digər kitablardan fərqi nədir? Mən bütün bunlar haqqında sizə bu gün danışacağam. Xüsusilə başlamaq istəyirəm kitabın içindəkilərindən. Kitabın içində 3 əsas bölmə vardır. 1-ci bölmə girişdir, 2-ci bölmə 20 gündük dərs və bir də bonus bölməsi. Ümumiyyətlə onu qeyd edeyim ki, bu kitab standart dil öyrənmə kitablarından bir çox səhifələrinə görə fərqlənir. Elə bir başlacı olaraq vuruluşuna görə Deməli giriş bölməsi kitabın özü haqqında deyil, dil öyrənməyin nə olduğu, dilin nə olduğu, mənim bir sıra bu kitaba daxil olan metodlarım və onların vəhdət halında bu kitabda necə işləməsi haqqında danışmışam. Ona görə də giriş bölməsini oxumağı tövsiyə eləyirəm. 20 günə gələndə isə 20 gün qrammatika söz bazası xüsusi ilə təyin olunmuş suallardan ibarətdir ki, o sualları əzbərləməyiniz belə əhəmilidir. Sonra gələk söz öyrənmə və söz öyrənmədə də xüsusi metodlar qeyd olunub kitabda ki, siz sözləri necə öyrənə bilərsiniz. Qrammatikaya gələndə isə qrammatika standart ingilis dilində müxtəlif kitablarda gördüyünüz qrammatika deyil, o mənim sırf öz metoduma, öz təlimimə uyğun olaraq yazılıb qrammatikanı mən ümumiyyətlə 4 yerə bölürəm cümləsi. Bunlar kitabın özü də məhz həmin o 4 bölgü ardıcıllığı ilə yazılıb ə gələc kitabdakı bonus bölməsinə. Bonus bölməsi kitabın səviyyəsindən kənar olan bilgiləri öyrədir. Bura ə, ümumiyyətlə, yəni mən özüm ingilis dilini öyrənməyi və ya hər hansı bir dili öyrənməyi səviyyələrə adətən bölmürəm. Mənim üçün hər bir sahəni öyrənmək cəmi 3 səviyyədir. Yəni başlanğıc, orta və axırıncı. Bu kitabda bonus bölməsində verilən məlumatlar sizə dilin üstündə yazılan intermediate səviyyəsində deyil ondan daha yuxarıdadır, amma bu kitabın apprentice medit və ya hətta advanced olması demək deyil. Kitabda 3000 söz var, təqribən 3000 və s., biraz da artıq ola bilər, çünki dəqiq sayı üzrə deyil, əsasən öz söz bazası 2400 və 3000-dən artıqdır. Bundan başqa bonus bölməsində siz bir sıra digər sözləri də öyrənirsiniz ki, o kitabın ana xəttinə daxil deyil. Gələc kitabın oxu qaydasına kitabın içində CD verilib ki, yəni disk var kitabın içində. O həm qrammatika, həm sözlər və həm də bonus bölməsində daxil olan bir sıra digər sahələri, yəni dilçiliyə aid olan deyək ki, bağlayıcı sözlər, söz önləri və sairələr, frazoloji feillər, onların hamısını səslə formada da verir və bu səslə formada siz hər bir sözün oxunuşunu öyrənə bilərsiniz. Yerə gəlmişdən yəni, qeyd edeyim ki, ingilis dilində hərf birləşmələri və hərfləri bilməklə kimsə mən ingilis dilini həmişə düz oxuyuram, digə bir anlayış yoxdur. Çünki ingilis dilində hərfləşmələri də və s. qaydalar da istisnalara uğrayır. Ona görə ingilis dilində sözləri öyrənməyin ən ağıllı yolu hər bir sözün oxunuşunu ayrıca özünə uyğun olaraq yaddınızda saxlamalısınız. Yəni hərfləşmələri ilə hansı bir sözü öyrənməyə çalışmaq ingilis dilində bir az nisbi məsələdir. Çünki həmişə bu hərfləşmələri eyni əhəmiyyət daşımır. Belə, kitabla bağlı ümümtəzəm olaraq mən öz biliklərimi yenidən sizinlə bölüşəcəm və hər dəfə kitabın daxilindəki metodlar və onlardan istifadə qaydaları ilə müntəzəm olaraq sizi tanış eləyəcəm. Sağ olun.